Salam qızlar, hər vaxtınız xeyir olsun. Mən də sizə fabrikdə olan bizim bu doğrayıcımızı göstərmək istəyirəm. Bunu yeni sifariş etmişəm. İlk dəfə də istifadə edəcəm. 3 cür başlığı var qızlar. Baxın, belə doğrayıcıda da. Bax, bunu kartoşka fri üçün və ya da salatlarda əgər məhsulları, yəni ki, tərəvəzlərin böyük almasını istəyirsinizsə bu başlıqdan istifadə edin. Əgər daha kiçik almasını istəyirsinizsə, biraz balaca başlıq var bu cür. Gördün, baxın, belə balaca başlıq var. Bir də meyvələr üçün belə başlıq var. Bir də bunu necə dəyişəcəksə qızlar, mən biraz bunu bilmirdim. Belə 2 saat qalmışam, necə açılır. Demə bu belə burulur. Belə fırladırsınız, baxın, açıb dəyişirsiniz. Sonra təkrar qoyursunuz. İndi mən sizə göstərəcəm necə bunu istifadə edirik. Qoyduq qızlar. Qoyandan sonra bu cür bağlayırıq. İşte bağladıq. İndi kartofu qoyacağım bura. Baxın, bu hissəyə bütöv kartofu qoyursunuz. Bütöv kartofu qoyandan sonra sadəcə olaraq baxın. Görün necə gözəldir. Çox rahatdır, çox mükəmməl bir şeydir. Həqiqətən də baxın qızlar, salat üçün ümumiyyətlə çox idealdır. Çox rahatdır. Bax 2 saniyə kartoşkalarımız hazırdır. Doğramağa da yox. Mükəmməl. Kartoşka fri hazırdır 2 dəqiqəyə. Baxın qızlar, hamısı eyni ölçüdə. Görün nə gözəldir. Eyni ölçüdə hamısı kartoşka frilər. Sanki əllə doğramısan, amma səliqəli şəkildə. 2 dəqiqəyə kartofumuz da hazırdır.